Şəhidimiz Xəyyam Hüseynov sağlığında yeni illə bağlı belə bir şeir yazmışdı. Yeni il gəlir bu köhnə evə, xatirən tökülüb dörd bir yanıma. Keçən bu illərdən olmadı kömək, gələn bu illərdən axı nə fayda. Dəyişir təqvimlər, dəyişir zaman. Mən elə köhnəyəm, köhnə yerimdə. Bir fincan soyuq çay, otağım bumbuz. Sənsiz qocalıram köhnə evimdə. Dünyanı dolaşıb gəlir təzə il, səni ki özü ilə gətirə bilmir. Neynirəm o qarı, yağışı, o bayramı ki, gedənlər təzədən qayıdıb gəlmir. Bağışla yeni il, bağışla məni. Mən səni hamı tək sevə bilmirəm. Gəlişin hər evə, hər qəlbə şadlıq versə də, mən köhnə illərdən qopa bilmirəm. Mən köhnə illərdən qopa bilmirəm.